bir orucla Ramazan ayıyla günahkarlar mənim kimlər də bir qədər o pak həyatdan dadmaq fürsəti kazanır ki, özümüzə qalsa mənim kimsinə ora gedib çıxmaq çətin. Ramazan ayı gəlir o təcrübəni hamıya yaşatmaq üçün. Az da olsa o təcrübəni pakların həyatının təcrübəsini yaşamaq üçün, yaşatmaq üçün. Ramazan ayı imanlı yaşamaq təcrübəsidir. Və fikir verirsiniz, imanlı yaşamaq nə pak yaşayışdır? Siz Allah fikir verirsiniz ki, necə adamın həyatının keyfiyyəti dəyişib. Və Allah bunu demək istəyir ki, vacib deyil təkcə buna çatmaq üçün az qalasan, susuz qalasan. Sən gündəlik olaraq həyatı bu keyfiyyətdə yaşaya bilərsən. Bundan artıq keyfiyyətdə də, yiyə də, içə içə də. Bundan artıq keyfiyyətdə yaşaya bilərsən. Ramazan ayının özelliği bir sözü nədir? Hər an Allah əmr edir biz icra eləmək vəziyyətindəyik. Fikir verirsiniz. Bu saat hamımıza əmrin içindəyik biz. Hər an bizə əmr gəlir yemə. Biz də yemirik. İçmə. Biz də içmirik. Fasiləsiz azana qədər əmrə itayət halındasan. Əmrə itayət halındasan. Bu çox gözəl haldır. Allah hiss olunur belə fəzada. Biz niyə? Allah əmrləri ilə zuhur eləyir. O ki, səni fasiləsiz əmr yağışına tutub, deməli, sən fasiləsiz Allahı hiss eləyirsən. Və bundan da gözəl nə ola bilər? Adam Allahı hiss eləsin. Adamın ruhunun dincəlməyi keyfi bundadır. Ruhunun eyş-işrəti, bayramı, zövqü bundadır. Allahla birbaşa kontakta girirsən. Necə hiss eləyirsən ki, o var? O səni əmr eləyir. Səni əmrlə nəvaziş eləyir. Əmrlə sənə sığal çəkir. Mövla məqamı, Allah məqamı əmrlə zuhur eləyir. Allah mənə əmr eləyir, yəni nə deməkdir? Yəni mənə hörmət eləyir. Seyyid ibn Tavus adında alim eşitmiş olarsınız. Seyyid ibn Tavus, biz ad günü keçirtmirik. Ad günü. Mesela ad gününün mənasını mən bir dəfə demişəm, böyük alimlərdən də eşitmişəm bu sözü. Bəzi söz var, adam deyir, sonra eşidir. Elə bilirlər ki, sən eşidib danışmasan. Eşidib danışmağın da eybi yoxdur, amma olur elə şey. Adam danışır, sonra görsən ki, bunun lap böyük alim dedi, adama xoş gəlir ki, nə yaxşı. Özündən razı olmuşsan, desən, nə yaxşı elə bu sözü, mən də bunu düşünmüşdüm. Ad gününün mənası nədir? Ad gününün mənası budur ki, yer bir dənə dövrə vurdu günəş ətrafına. Mən niyə sevinirəm, bilmirəm. Mənə nəsə oldu, ay öz üçündə, günəş öz üçündə, yer öz üçündə, mən burada bayram edirəm. Deyirəm, bu bir dəfə artıq dövrə vurdu, gəlin yığışaq. O dövrə vurur, sən niyə sevinirsən? Bəs nə zaman sevinmək lazımdır? O zaman deyir, sevin ki, sən Allahın başına dövrə vurursan, deyir, o günkü günah eləməmsən, onda axşam bayram elə, hər gün ad gününü keçirdiniz. Dostlarım, yıxdın ana dostlar, bugün günah eləməmişəm, gəlin bayram elə. Bayram ondadır, yoxsa yer günəş ətrafına fırlar, burada oturublar, yiyib içirlər bunlar. Süfrə açıblar, bir-birinə sağlıq deyirlər. Ən yaxşı duaları da ora saxlayırlar, o süfrəyə. Ən gözəl duaları, ən yaxşı duaları. Ad günüdür. Ad gününün mənası bu. Demirəm, indi ad günündə hamımız bir-birimizi təbrik edirik. Yəni, biz çox istəyirik səni, xoş, nə yaxşı ki, dünyaya gəlmirsən. Amma bu qədər mühüm hadisə deyil. Bu alim nəyə qeyd edirdi? Bu alim yetkinliyə çatdığı dövr, həddi buluq gününü bayram kimi qeyd edirdi. Deyirdi, bugün Allah məni sayıb, mənə əmr eləməyə başlayıb. 15 yaşda oğlan uşaqlarında. Deyib, bu bayramdır mənim üçün. Allah məni layiq bilib ki, mənə söz desin, mənə desin, bunu elə, bunu eləmə. Onu bayram eləyirdi. Allah mənə əmrə layiq görüb. Biz Allahın lütfünü nədə görürük? Ruzidə. Ruzidə görürük. Biz bizə nəsə verəndə deyir, Allah lütf elədi mənə. Amma Allahın düzdür, Allah ruzu da verir, düzdür. Bizə ruzunu da verən Allahdır. Amma Allahın lütfi ruzuda deyil, yəni tam mənasında. Ruzu da Allahın lütfünün təzahürüdür. Amma Allah o ruzunu hamıya verir də dörd ayaqlı heyvanlara da. Hər gün qarışqaların ruzusu var, milçəklərin ruzusu var, şirrlərin, pələnglərin, hamısının. Nə ki yaradıb hamısının. Hamısının ruzusu var. Bir dənə insandır ki,
ona xüsusi lütfeyir. O nədir ki, o nə neymətdir ki, heyvanlara vermir, sənə verir. O əmr neymətidir. Sənə deyir ki, bunu elə, bunu eləmə. Qoyuna onu demir. Qoyuna demir ki, qoyun, bu otdan, otlamaq haramdır sənə. İndi heyvanlar oruç tutur bugün. Məsələn, bir deyir, eşitmişdim bir alimə bir arvad vardı, pişiyini şey Ramazan ayında oruç tutur, ət vermir, yemək vermir ki, Ramazan ayıdı, ay heyvan, oruç tut. Ağlı o qədər kəsir. Allah vacib buyurmur. Əmr yoxdur o canlılara. Sən insan, o zaman insanlığı hiss edirsən ki, sənə əmr gəlir. Əmr elə bilirsən, həmişə adam əzmək üçündür, yox. Əmr bəzən adamı uzatmaq üçündür. Və Allahın əmri də budur. Allah saya saldığından, saydığından, hörmət elədiyindən əmr eləyir. Sevdicə daha çox əmr eləyir. Peyğəmbəri daha çox sevir. Deyir, gecə namaz da sənə vacibdir. Hazreti İbrahim aleyhisselam ki, əmr elədi oğluvu qurban kəs, bıçaq kəsməyəndə narahat oldu. Dedi, əmr bitdi, əmri götürdün üstümdən. Və yaxud da Aşura gecəsi Kərbəlada sahabələr yas tutdular, niyə əvvəl? Aşura gecəsi İmam Hüseyin dedi ki, əmri götürürəm üstünüzdən beyyəti. Yəni, vacib əmr qalmadı, gedə bilərsiniz, ha? Gedə bilərsiniz deyəndə hamısının ürəyi doldu qəmlə. Dedilər, biz daha layiq olmadıq imamın əmrində qalaq. Əmrini götürdü bizim üzərimizdən. Sonra yalvar yaxarla qaldılar. Sonra toy bayram elədilər. Elədi. Əmr çox mühüm məsələdir. Mən bunu neçə dəfə sizə demişəm. Həc niyə bu qədər təsirlidir? Həc ən təsirli ibadətlərdən biridir. O qədər təsirlidir ki, ömürdə bir dəfə düzgün icra olunsa, həcin mənəviyyatı ölənəcən bəsdir. Bir dəfə düz olsa. Amma hanı o hacı? Hacıların çoxu Ciddədə qoyur həccin nurunu. Ciddə aeroportunda qoyur, gəlir. Həqiqətən, həccin bu mənəviyyatı nədir bir ömür insana bəs eləyə bilir? Həccin bu mənəviyyatı nədir? Həccin bu mənəviyyatı nəyə görədir? Çünki Allah bu ayın zamanı insana əmr eləyir. Əmr eləyir. Əmr və qadağası çoxdur. Əmr yağışına tutur adamı. Əmr duşu qəbul eləyir insan, bilirsiniz. İhram giyinmişsiniz, kim Allah görənə də görməyənə də qismət eləsin inşallah. Bir dəfə ən azı Allah imkan versin, ruzu versin, Allahın evini adam ziyarət eləyə. O ehramı ki, əynivə girsən, yaxşıdır qadağalar, güzgüyə baxma. Həm dikişli ayaqqabı giyinmə, üstü bağlı ayaqqabı giyinmə, mübahisə eləmə. Həm, bilib dənə tük qopartmaq olmaz. Əlbi belə eləmirsən ki, birdən nəsə də xeyli, ətir vurma falan. Adamlar başlayır bundan ləzzət almağa. Zahirən məhrumiyyətdir. Onun arxasında o sevgini, deyir Allah məni burada əmrlə bəsləyir. Adam o qədər inkişaf eləyir, ruhu inkişaf eləyir. Axırda da bayram, qurban bayramı. Ki, məni əmrə layiq bildin həcdə. Hədislərdə var ki, hacı həcdən qayıdan kimi tez gedin görüşünə. Çünki nə qədər ki günah eləməyib, o nur var onda. Əmrin nurudur. Elə bil hacı mələkut aləmdən qonaq gəlib. Elə bil başqa aləmdən gəlib. Gedin tez onunla görüşün ki, ondan o mənəviyyat sizə də ötürülsün. Onunla təmasda olun ki, feyz sizə də ötürülsün. Kəyəv müvələdəthu ummu, anası dünyaya gətirəndə necə təmiz idi. 50 yaşda, 70 yaşda, 40 yaşda, 30 yaşda hazı elə bil ki, indi dünyaya gəlib. Nəyin nəticəsidir bu? Əmrdə yaşamaq bir müddət, əmrin əhatəsində yaşamağın nəticəsidir. Ramazan ayı da belədir. Hər keçən günü bizi paçlayır. Hər keçən günü. Ramazan ayı da belədir. İndi həccə vəziyyət çətindir. Bu illər adam ümumiyyətlə az gedir, az gedəcək. Hələ tam o ibadətlər tam gücü ilə heç yerdə icra olunmur. Amma Ramazan ayı fürsətdir. Ramazan ayının hər günü bizi paçlayır. Bir dənə sizə söz deyim, eşitməmişsiniz bəlkə də bunu. İndiyəcəm mən deməmişəm, bəlkə kimdən eşitmişsiniz. Keçmiş peyğəmbərlərin deyir xüsusi riyazəti idi oruc. Peyğəmbərlər xüsusi ibadətlər sırasında bu ayın orucu idi. Bu ayın orucu idi. Peyğəmbərlərdən başqalarına vacib deyildi oruc. Keçmiş peyğəmbərlərə. Diqqət edirsiniz nə deyirəm?
İmam Sadık idi, İmam Bagir dedi ki biz çeşmişteşler oruç vacib olmuyor. Biri dedi ki biz ayede deyir ki kutibe aleykumus siyam kema kutibe alellezine min qablikum. Size oruç vacib edildi sizden öncekilere vacib olduğu kimi. Dedi ki öncekiler peygamberler idi. Peygamberler idi. Fe fezzelallah bihi hazihil umme ve ceale siyamahu ferzen ala Resulullah ve ala ümmeti. Deyir Allah bu ümmete lütfeledi ki keçmiş peygamberlerin əməlini bunlara vacib buyurdu. Görürsünler Ramazan ayı nə toy bayramdır. Yani Allah lütfeleyip keçmiş ümmetlerin hamısı bundan məhrum idi. Xüsusi peygamberlerin xüsusi əməlini bu ayda başka ümmet, bütün ümmete vacib edib. Mən çox baş ağrı vermeyeyim. Sözüm budur ki Allah'la yaşayaq bu qalan günleri. Bütün səsləri alaq, başqa səsləri Allah'ın səsinə qulaq asaq. Misal dedi mi, bəzən biri görsən, baxır bir maraqlı bir şeyə, yanındakı səsində deyir, sus. İndi də belə deyək, nəfsimizin səsinə, ətrafdakılara deyək ki, biraz sakit olun, istəyirəm Allah'ı eşidim, Allah'ı görüm. Biraz Allah'ın səsi çox eşidilir. Bu cür rəngarəng, batillə bəzədilmiş dünyada Ramazan ayı bir fürsətdir ki, insan bir özünə gəlsin. Bu səslərin içində hamısının xodunu alsın, Allah'ın səsini eşitsin. Allah'ın səsini eşitsin. Ariflər nə qədər əziyyət çəkiblər ki, bir günləri qəflətdə keçməsin. Amma bu ay çox da ciddi əziyyət çəkmədən hər günümüz az ya çox Allah zikri ilə keçir. Ona görə deyirəm, İlahi şükür Ramazan ayına görə. Sənə təşəkkür edirik ki, bu ayı yaratmışsan, bizim üçün qərar vermişsən. Şükür edirəm sənə ki, bizə vacib buyurmuşsan bu Ramazan ayının orucunu və sənə qonaq eləmişsən, özünə bizi qonaq eləmişsən. Mən bir söz deyim və sözümü tamamlayayım ki, ilahi deyirlər ki, qonaq gedəndə adama baxmazlar. O dəfə də dedim, ədəblidir, ədəbsizdir. Deyirlər, qonaqdır, buna söz demək olmaz. Qonaq getdinsə hamının qabağına, da qəbul ediblərsə səni, da sənin qabağı yemək də qoyacaq, suda filan da. Mən də həmişə belə münacat edirəm ki, deyirəm, ilahi, mən ədəbli qonağın deyiləm sənə. Mən ədəbli qonağım deyiləm, amma nə tərs olub, necəsə olub çağırmışsan da. Necəsə olub çağırmışsan sənin qonağını. Hər halda sənin adındır. Mənə baxmayacaqlar. Qonaq qəbul edən öz adına uyğun verir, öz adına layiq verir. Qonağın adına layiq yox. Deyir, o hər kimdir, mənim adıma nə olub. O mənim qonağımdır. Sən də öz abrun üçün, öz Allahlığın üçün, özünə uyğun məni qarşılan. Mən bu belə dua edirəm. Həmişə belə dua edirəm ki, bu süfrənin bir əziz qonağı var. O da xanım Zəhranın övladıdır. Həzrət Zəhranın balasıdır. 12-ci imamdır, imam zamandır. O sənə qonaqdır. Qonaqların içində ən ədəblisidir. Onun ədəbinə xatir mənim kimi ədəbdən naqis olan qonaqları da öz böyüklüyü və layiq şəkildə qəbul elə və bu aydan bəhrəmizi daha da artıq elə.